Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bugün ilk dəfə dövlət məktəbə qədər təhsil müəssisələrində pedagoji fəaliyyətlə məşğul olan tərbiyəçi müəllim və metodistlərin peşəkarlıq səviyyəsinin və peşə yararlılığının yoxlanılması üçün diaqnostik qiymətləndirilmə həyata keçirilir. Modern Az'ın məlumatına görə, prosesin test imtihanı mərhələsi Respublikanın müxtəlif şəhər və rayonları üzrə 28 imtihan mərkəzində təşkil olunur. Ümumilikdə prosesdə Azərbaycan, Rus və Gürcü dillərində tədris aparan 13000-ə yaxın tərbiyəçi müəllim və metodistin iştirakı nəzərdə tutulur. Məktəbə qədər və Ümumi Təhsil üzrə Dövlət Agentliyinin Məktəbə qədər təhsilin təşkili şöbəsinin müdiri İlahə Rəsulova jurnalistlərə açıqlamasında deyib ki, Məktəbə qədər təhsil müəssisələrində pedagoji heyətin peşəkarlığının artırılması tədrisin keyfiyyətinə təsir edən əsas amillərdən biridir.